Bugün 28 fevral Anakür Ədəb Məclisinin növbəti tədbiri keçirilir. Tədbirdə Səlyanımızın şairləri və ziyalıları iştirak edir. Xoş gördük sizi. Anakür Ədəbi Məclisinin üzvləri. Hamınızı salamlayıram. Və bugün onu qeyd edeyim ki, Anakür Ədəb Məclisi demək, avqust ayından fəaliyyət göstərir. Bu məclisi yaradan, bu məclisin ilk ideyasını verən bizim gözəl şairimiz, böyük şairimiz, dünya şairimiz, Turan şairimiz Zabir Pərvizdir. Mən bir gün onu deməsəm, haqsızlıq olar. Siz onu yaratdınız və onu min igidin içərisindən seçən bir adam seçdilər. Siz olsun, min igidin içindən ifadəsi də şairimizə aiddir və mən boynuma böyük bir yük qoydu. Mən də sizinlə birlikdə çalışdım ki, o yükü daşıyım və bu günə qədər müəyyən nailiyyətlərimiz olub. İlk imzaları tanıtdırdıq. Bu ilk imzaları bizə tanıtdıran həm mətbuatda, həm bizim sosial şəbəkələrdə, həm də ki, Elgün Qabiloğlu onları sosial şəbəkədə tanıtdırdı və kifayət qədər insanlar onları xoş haldır ki, ədəbi bizim cəmiyyətimizə iki yeni imza gəlib. Onlardan biri Mərdan Təbibdir, biri də Sübhan müəllim Gözəlovdur. Mən bunları salamlayıram, xoş gəlib səfa gətirmişsiniz və ümid edirəm ki, onlardan sonra da bizim Anakür cəmiyyətimizə yeni imzalar gələcək, yeni adlar gələcək və məqsədimiz hamıya aiddir. Biz Azərbaycan poeziyasını, Azərbaycan şeirini, Muğan şeirini, Səlyan şeirini yaşatmaq istəyirik. Bu məqsədim. Şairləri salamlayıram. Həqiqətən də hər ayın axırı bu tədbirlərin təşkil olunması, bu məclisin təşkil olunması həqiqətən də insanın ruhunu daha da qidalandırır. Mən şairlərə doğrudan da böyük hörmətim var. Mən ən böyük arzum odur ki, Səlyanda həmişə birliyi olub, o birliyi əl-ələ verib, biz Səlyanın adını daha da ucaldaq. Biz deyəndə Səlyanını deyirik. Biz hara gediriksə, Səlyanı təbliğ edirik. Biz Səlyanın kürünü içirik. Biz Darülmöminlər diyarıyıq. Biz bu günləri mən sizlərə o qədər böyük hörmətim var. İnsan böyüklərə o qədər hörmət eləməlidir ki, insanlar mən o yaşa gəlib çata bilmərəm də. Mən öz fikrim bura qədərdir, bu yaşıma qədərdir. Mənim artıq 60, 70, daha da müdrikləşəcəm. Mən bu insanlardan o müdrikləri eşitməliyəm ki, mənim ruhum daha da qidalansın, mən daha da müdrikləşim, daha da öyrənim. Bugün hərə mən deyə bilməz. İstir gənc olsun, hər ölənə qədər öyrənməliyik. Mən özüm təşkilatçı bir insanam, yəqin Zabil müəllim də bilir, Firdovsi müəllim də bilir. Bütün tədbirlərin təşkilatının burada o qədər gözəl tədbirlər keçirilib ki, kitabxanada. Mən arzum odur ki, yenə də deyirəm, kitabxana məbəd ocağıdır deyərəm, kitabxana elm ocağıdır, kitabxana görün burada nə qədər, mən deyərəm, mən həmişə onu deyirəm, kitabxanaya girəndə insan bir rahatlıq tapır. Çünki bu kitablarda hər bir şairin, hər bir yazıcının ruhu var. Hər bir yazıcının sözü var, o dünyası var, iç dünyası var. Ona görə də kitabxana deyəndə məbəd ocağı deyirəm mən, elm ocağı deyirəm. Bugün elm, şair də, həkim də, yazıcı da, müəllim də bu kitabxanadan bəhrələnib. Yəni bütün elm sahələri kitabxanadan başlayıb deyirəm. Elmdən başlayıb, kitabdan başlayıb. Biz nə qədər kitab oxumalıyıq ki, hər bir şair də kitab oxumalıdır. Şəlalə Əsgərova Əlsəfa qızı, Səlyan şəhər 1 saylı məktəb liseyində iqtisadi müəllim işləyirəm. Artıq 18 ildir pedaqoji fəaliyyətlə məşğulam. Və artıq 8 aydır ki, İctimai Nəzarət Cəmiyyətinin Səlyan rayon təşkilatının sədri təyin olunmuşam. Çox sağ Allah razı olsun və Yusuf müəllimi də oradan tanıyıram. Çox böyük hörmətim var. Bir müəllim olaraq şairlərə xüsusi hörmətim var. Ən çox sevdiyim şair Mirzə Əkbər Sabirdir ki, kiçik yaşlarımdan hər dəfə onun şeirlərini oxumuşam. Və indiki günə qədər də yəni, o kitabı oxumağında kitab var ki, hal-hazırda onu oxuyuram. Çox diqqətimi cəlb edir o şair. Ümumiyyətlə şairlərə hörmətim sonsuzdur. Çünki onlar öz hisslərini misralarda bizlərə çatdırırlar.
Və bugün sizlər də tanımaq mənim üçün çox xoş oldu. Dəki Allah sizə mafasına, ədalətli cəmiyyətin dialogu sələfinə, Şeyx Zahidin çözümünə, duasına, fürsət anda mayasının həyasına toxunmayın qızılbaşlar balasına. Həqiqətən də bugün bizim elə bir dövlətimizi biz onunla fəxr edirik və irəli gedirik. Dövlətimizi möhkəmləndiririk, cəmiyyətimizi möhkəmləndiririk və bu işdə şairlərin rolu böyükdür. Şairlərin birliyi, şairlərin mətinliyi, bir-birinin yanında dayanması və cəmiyyətin inkişafına təsir edən amillərdəndir. Bunu şairlər qorumalı və özünün ona verilən payı qiymətləndirməyi bacarmalıdır. Və bu şairləri mən sevirəm, bu şairlərə sağ ol deyirəm ki, cəmiyyətin öndərləridir. Ona görə dövlət başçıları həmişə şairləri himayə ediblər, tarix boyu. Bu elə belə məsələ deyil və hər birinizə ana kürədə uğurlar arzulayıram. O deyir, 100 il, 200 il əbədi o geçsin. Yəni, kür əbədidir. Dünya durduğu zaman kür çay duracaq, biz də onun bizdən sonraki nəsillər də onun sahilində gəzəcəklər, sözlərini deyəcəklər. Sağ olun, hər birinizi salamlayıram. Bir daha balaca şiir deyəcəm. Adı belə, çələng verin. Onu bugün qara yerə dəfn edirik. Olub keçən günahını əfv edirik. Həyatından çox sevərdi vəzifəni. Bazarsaydı o dünyaya aparardı. Kabineti, telefonu, katibəni. Başdaşına həkk olunub, oğlum günü, ölüm günü. Məlum edir adam için olduğunu, öldüğünü. Yox, dayanın. El saxlayın biraz görək. Təklif var ki, o yazını dəyişdirək. Belə yazaq. Təvəllüdü vəzifəyə gəldiyi gün, vəzifədən getdiysə öldüyü gün. Bir də qalxmaz. Uzanıdır sakit, səssiz. Bugün ölüm qəhrəmandır. Çələng verilməsiz. Bu ay Ramazan ayıdır. Gələcək bayramımızı təbrik edirəm. Ramazan bayramımızı. Allah bizim elimizə, obamıza, xalqımıza xeyir bərəkət versin, rəhmət versin. İcazə versəydiniz, dərnəyimizin adı Anakür olduğuna görə bir Anakür ayı səsləndirərdim. Çox gözəl olar. Bir də Ramazana imkan olsa, vaxt olsa bir də əlavə şeir, irfani şeir. İki də şeir deyim, buyurun. Mənbəyində nə çağlayan həyat var? Caşar, doşar, çalxalanar Anakür. Sudan içər neçə heyva, neçə nar, hara salar göy xəzərə Anakür. Sən gələndə hər tərəfə can gələr, süskün olar, duman gələr, çən gələr, səbr eləyək, çata-çatdır an gələr, köpüklənər dalğa-dalğa Anakür. Billur kimi damcıları göz yaşı, dəlib keçib, çox qayanı, çox daşı, Qızılgədik anası, Araz isə qardaşı, gəlib çatdı bu salyana Anakür, gəlib çatdı bu salyana Anakür. Sübhan görər, ilham alar dilindən, doymaq olmur muğanından, milindən, sevgi dolu obasından elindən, laylay çalar beşiğində Anakür, laylay çalar beşiğində Anakür. Kürün qolu bala kürdü Akuşa, bu əlavə bənddir. Kürün qolu ana kürdü Akuşa, inanclarda bənzədilib ağ quşa, baharında nərildəyə həmcoşa, aşıq pəna diləysən Anakür, əl-yağanın kürçaylısı Anakür. Çatmağa dərdimin qabı yoxdur. Sən Allah, bırax gedim, ara bir görüşməyə. Ev adlı pəncərəm var, içində qapı yoxdur. Sirdaş tapa bilmirəm, dərdimi bölüşməyə. Sinəmin ocaqlığın, bəxtim üşüyüb yaxar. Həyat bəzən güldürər, bəzən də eləyər xar. Bu talihin işinə kölündən Allah baxar. Ömrün oğlan saçına başlar qılov düşməyə. Əcəl gəlmək istəsə, yaşımın gözü toxdur. Dərd ətimi qaynadır, ətimin kəpi çoxdur. Bəxtimin boğazında qızıldan sepik yoxdur. Şadlıq görmədim valla, gedirəm gülüşməyə. Vətən üçün canından keçənlərim var, seçilən qız oğul şəhidlərim var, mübariz Polad dəstəyirlərim var, durmuşam qarşında ərənlərimlə. Çəkmə imtihana,
məni vətənlə. Saldın tarixə torpağımı bölük. Nankorlar çıxdılar vətənimə dönük. Sandılar ömürdü 5-6 günlük. Aldada bilmərsən şirin dilinlə. Çəkmə imtihana məni vətənlə. Şəhid məzarları ürək dağlayır. Əlində qərənfil ata ağlayır. Məzara sarılan ana ağlayır. Sustura bilmərsən məni bu günlə. Çəkmə imtihana məni vətənlə. Azəri Türkiyəm, bəlli kimliyim, Türk oğlu Türkəm, bəlli kimliyim, qopuzum, sazım, tarım, simliyim, dünyanı qorxudur, turan birliyim. Yusufəm, yaşaram, vətən eşqi ilə, çəkmə imtihana, məni vətən. Halal çörəyinə qurbanam sənin. Namuslu adamsan, təmiz ürəkli, geniş ürəyinə qurbanam səni. Uca imarətin, qızılın pulu yox. Bu mürəkkəb dünyada əyri yolu yox. Haqlını öldürən əlin qolu yox. Adına, səyinə qurbanam səni. Kasıb, kəskinlik üçün şikayət eyləyər. Sübh tezdən şamadək qirayət eyləyər. Tanrıya həmişə ibadət elər. Bu təmiz ibadətə qurbanam səni. Cibi boş olanın başı doludur. Neynəsən dünyada naşı doludur. Kasıbsın dünyanın daşı doludur. O daş kəsəyinə qurbanam səni. Firdevsi kasbı tez tapır bəla. Odur ki həmişə qalır heydala. Yazdım bu şeiri yadigar qala. Yadigar şeirinə qurbanam səni. Əla.